Türkiyənin başnaziri Recep Tayyip Erdoğan'a suiqəst cəhdi olub. Belə ki, başnazir Sabiha Gökçen havalimanından evinə dönərkən Mustafa Kemal körpüsündə təhlükəsizlik qüvvələrinə naməlum şəxslər atəş açıb. Xarici kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə insident zamanı 7 dəfə atəş açılıb. Hadisə yerinə xeyli sayda polis qüvvələri cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Tanzaniyanın ərazisində yerləşən Tanganyika gölündə gəminin qəzaya uğraması nəticəsində 11 uşaq olmaqla 13 nəfər ölüb. Məlumata görə göldə batan gəmidə əsasən yaxınlıqdakı xəstəxanadan qayıdan uşaqlı qadınlar olub. Uşaqlar xəstəxanaya peyvənd olunmağa gedibmiş. Qəzaya səbəb güclü külək olub. Gəmidə olan sərnişinlərin dəqiq sayı hələlik məlum deyil. Məlumata görə gəmidə olanlardan 10 nəfəri xilas oluna bilib, 7 nəfər isə itkin düşmüş hesab edilir. Gəminin kapitanı və sahibi hadisə yerindən qaçıb. Qeyd edək ki, Tanganyika gölü dərinliyinə görə dünyada ikinci yerdədir. Braziliyada isə tətillər başlayıb. Cənubi Amerika ölkəsi Braziliyada təxminən 2 həftədir davam edən Paştelyon tətilində hökumətlə Paştelyonların bağlı olduğu bəzi həmkarlar ittifaqı təşkilatları razılığa gələ bilməyib. İş saatlarının azaldılması və maaşların artırılmasını tələb edən həmkarlar ittifaqı təşkilatları tətilə davam etmək qərarını verincə hökumət işləməyən Paştelyonların maaşını kəsməklə təhdid edib. Ümumilikdə 115 min işçisi olan dövlətə məxsus poştlarda ötən həftələrdən başlayan tətilin ölkə miqyasına yayılması və tətil müddətinin uzadılması ölkədə işlərin axsamasına səbəb olub. Sudanda isə etiraz zamanı 100-dən çox insan həyatını itirib. Həftənin əvvəlində başlayan etiraz aksiyaları sonradan qarşı duruma və ixtişaşlara çevrilib. Əhali yanacaq məhsullarının qiymətinin xeyli artmasına etiraz edib. Polis etirazçıların dağıdılması üçün gözyaşardıcı qazlardan istifadə edib. Yerli hüquq mühafizə təşkilatları bildiriblər ki, qarşı durmalar zamanı 100-dən çox insan ölüb. Onlar təhlükəsizlik qüvvələri tərəfindən açılan atəş nəticəsində həyatını itirib. Və son olaraq, Hindistanın maliyyə mərkəzi Mumbai şəhərində çox mərtəbəli binanın çökməsi nəticəsində onlarla insan dağıntılar altında çarəsiz qalıb. Şəhərin cənub-qərbində meydana gələn hadisədə ölən olub-olmadığına dair hələ ki heç bir rəsmi açıqlama verilmir. Çökən 5 mərtəbəli binanın dağıntıları altında ən azı 25 nəfərin qaldığı da bildirilir. Məsələ ilə bağlı Hindli səlahiyyətlilərdən hələ ki heç bir açıqlama gəlməyib. Könül Rasimqızı, Vizyon TV.